Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Şəmkir rayonunda çay evində insident olub, avtomobil ateşə tutulub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Şəmkir rayon polis şöbəsinə martın 13-də saat 1 radələrində Şiştəpə kəndi ərazisindəki çay evlərinin birində kənd sakinləri Baxıyevin və əvvəllər məhkum olunmuşlar Nağıyev və qardaşının xuyqanlıq zəminində bir-birlərini döymələri, Nağıyevin ov tüfəngindən açdığı atəşin kənd sakini Həsənova məxsus Mercedes-Benz markalı avtomobilə dəyməsi barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində Nağıyev və Baxıyev saxlanılıblar. Nağıyevdən qanunsuz saxladığı iş markalı ov tüfəngi götürülüb. Araşdırma aparılır.